Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. ABŞ prezidenti mühacirlərə dair sərəncam imzalayıb. Kanada marixuananı qanuniləşdirib. Şimali Koreyanın nüvəsizləşdirildiyinə dair heç bir işarə yoxdur. ABŞ prezidenti mühacir uşaqların ailələrindən ayrılmamasına dair sərəncam imzalayıb. Donald Trump deyib ki, 17 aylıq prezidentlik dövründə ən böyük siyasət dəyişikliyi edib. O deyib ki, biz ailələrin birlikdə qalmasını istəyirik. Prezident bunun vacibliyini önə çəkərək bildirib ki, mənim imzaladığım sənəd məhz buna xidmət edəcək. Trump administrasiyası körpələr və uşaqları valideynlərindən ayıraraq Texasın cənubundakı sığınacaqlara göndərir. Meksika sərhədlərinə yaxın bu bölgədə kövrək yaşadandırılan 3 sığınacaq açılıb. Rio Grande sığınacağını ziyarət edən qanunvericilər və tibb işçiləri məktəbə qədər yaşlı uşaqların gözyaşlarını böhran kimi qiymətləndirib. Ağ evin sıfır tolerantlıq siyasətini elan etməsindən sonra 2300-dən artıq uşaq valideynlərindən alınıb. Hökumət qəfəsdə saxlanılan uşaqların şəkilləri yayıldıqdan sonra ciddi tənqidlərlə üzləşib. Kanadada 17 oktyabr tarixindən etibarən marixuananın əyləncə üçün istifadəsi qanuniləşdirilib. Bu elan Kanada parlamentinin hər iki palatasının marixuananın əyləncə məqsədləri üçün istifadə edilməsinin lehinə qərarından sonra verilib. Beləliklə, Kanada böyük etdilik arasında bu qərarı verən ilk ölkə, dünya ölkələr arasında Uruguaydan sonra ikinci ölkədir. Başnazir Justin Trudeau parlament səs verməsini alqışlayıb. Cinayətkar üçün isə bundan gəlir qazanmaq çox asan idi, deyə o Twitter vasitəsilə bildirib. Yeni Zelandiyanın başnaziri Jacinda Ardern cümə axşamı qız övladı dünyaya gətirdiyini açıqlayıb. Başnazir yeni doğulan qızı və televiziya aparıcısı olan partnyoru Clark Gaylord ilə birlikdə Instagrama foto yerləşdirib. Yeni Zelandiyanın 3-cü qadın başnaziri olan 37 yaşlı Ardern vəzifədə olduğu müddətdə doğum edən ilk seçilmiş rəsmi şəxsdir. Başnazirin müavini Winston Peters hazırda başnazir vəzifəsini icra edir. Ardern 6 həftəlik analıq məzuniyyəti götürsə də, başnazir vəzifəsini icra edən Petersla əlaqədə qalaraq vacib qərarların qəbul edilməsində iştirak edəcək. ABŞ prezidenti Donald Trump Şimali Koreyanın artıq təhlükə törətmədiyini elan edəndən sonra onun yüksək səviyyəli ordu rəsmisi Pxenyanın nüvəsizləşdirmə yolunda nə isə etdiyinə dair heç bir işarənin olmadığını deyib. ABŞ-ın müdafiə naziri Jim Mattis daha sonra müxbirlərə deyib ki, onsuz da o hələ ki belə bir şey gözləmir, çünki detallı danışıqlar hələ başlamayıb. Trump isə çərşənbə günü Minnesota ştatının Dole şəhərində deyib ki, kim Şimali Koreyanı möhtəşəm və uğurlu bir ölkəyə çevirəcək. ABŞ dövlət katibi Mike Pompeo xəbərdarlıq edib ki, ABŞ Pxenyanın tam nüvəsizləşdirmə yolunda atdığı adımları təsdiq edənədək sərt sanksiyalar davam edəcək. Pompeo deyib ki, o ABŞ-ın Pxenyanla razılığının detallarını müzakirə etmək üçün yaxın gələcəkdə yenidən Şimali Koreyaya getməyi planlaşdırır. Bu razılıq əsasən prezident Trump ABŞ ilə Cənubi Koreyanın müharibə oyunlarını dayandırmağa vəd edib. İki ölkə artıq avqust ayına planlaşdırılan birgə təlimləri təxirə salmağa razılaşıb. ABŞ və Cənubi Koreya rəsmiləri bu məsələni cümə günü müzakirə edəcəklər. Danışıqların ABŞ Müdafiə Nazirinin gələn həftə Seola səfər etdiyi zaman davam edəcəyi gözlənilir. Bugün dünyaya baxışda səs çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Əzizə Göyüşzadəsini sağollaşıram. Siz isə həmişə olduğu kimi Amerikanın səsini izləməyə davam edin. Sabah eyni ünvanda görüşəndək.